Hello everyone, it's Esmira from Qacar Academy. Bugün sizinle bir yerdə zaman növlərindən danışacağıq. Present perfect zaman növünün izahını vermişdim əslində. Bugün isə past perfect zaman növü haqqında danışacağıq və necə istifadə olunduğunu izah edəcəm. Ümumiyyətlə past perfect zaman növü adından da bəlli olduğu kimi keçmiş bitmiş zaman növü olaraq tərcümə olunur Azərbaycan dilinə. Əgər keçmişdə iki hərəkət baş veribsə, bir hərəkət digərindən daha əvvəl olubsa, ən birinci baş verən hərəkət, daha öncə baş verən hərəkət past perfect zaman növündə olur. Yəni burada da qeyd elədiyim kimi, bizə nisbətdə keçmiş zamanda iki hərəkət baş verir. Bir hərəkətdən daha öncə, sonuncu hərəkətdən daha öncə baş verən hərəkət past perfect hesab olunur. Buna double keçmişdə deyə bilərik. Bu cümlələrin quruluşunda biz subject, had və feilin üçüncü formasından istifadə edəcəyik. Daha doğrusu cümlələri başlayacaq mübtəda ilə, ardınca had və feilin üçüncü forması və ikinci dərəcəli üzvlər olmaqla davam edəcək cümlə. Had bildiyiniz kimi have-in keçmiş zaman formasıdır. Feilin üçüncü formasına isə gəldikdə, feilin üçüncü forması iki üsulla yaranır. Ya regular, yəni qaydalı, ya da irregular, qaydasız şəkildə yaranır. Qaydalı olan feillər id şəkilçisi qəbul edərək düzəlirlər. Məsələn, qeyd elədiyim kimi play olur played, watch olur watched, clean olur cleaned və s. Irregular olanlar, qaydasız olanların isə özlərinin bir listi var, özlərinin cədvəli var. Həmin cədvəlin üçüncü sırasında yer alan feillər qaydasız feillər hesab olunur və onlar kökdən dəyişir. Cədvəldən kənarda olan feillər qaydalı olaraq hesab olunur. Həmin bu feilləri tapmaq çətin deyil. İnternetdə axtarsanız, qaydasız feillərin nümunələrini tapa bilərsiniz. Eyni zamanda ingilis dil kitablarının da tərkibində olur. Qaydasız feillərin içərisinə daxildir. Məsələn, speak, spoke, spoken. Bu feilin keçmiş zaman forması spoke hissəsi. Spoken isə artıq bizə lazım olan üçüncü formadır. Break, broke, broken. İkinci hissədə yer alan keçmiş zaman forması, sonda yer alan isə üçüncü formasıdır. Know, knew and known. Bilmək feili ikinci hissədə yer alan yenə eyni qaydada keçmiş zaman forması, sondakı isə feilin üçüncü formasıdır. Bu tipli cümlələri necə yaradırıq? Bayaq da qeyd elədiyim kimi, ilk olaraq gətirib cümlənin mübtədasını qoymalıyıq. Daha sonra həddən istifadə edirik. Növbəti olaraq isə feilin üçüncü formasından. Had, üstəgəl feilin üçüncü forması artıq cümlənin öz quruluşunun içərisinə daxildir. Yəni, biz orada hər hansısa bir dəyişiklik etmirik, onu yenidən hər hansısa bir formada başqa cür istifadə edə bilmirik. Bayaq dediyimiz qaydaya əsasən gətirib ilk olaraq mübtədanı qoyarıqsa, məsələn, mən demək istəyirəm ki, mən oynadım, tutaq ki. Daha doğrusu oynamışdım. Burdakı had üstəgəl feilin üçüncü forması mışdım, mişdim kimi tərcümə olunur. Mən demək istəsəm ki, mən oynamışdım. Birinci olaraq gətirib cümlənin mübtədasını qoyuram, yəni subjecti qoyuram. Cümlənin mübtədası mən olduğuna görə ayı gətirdik, yerləşdirdik. Daha sonra dedik ki, had gəlməlidir. Gətirib hədi qoyuruq. Bu istənilən şəxsdə həd olaraq qalır, heç bir dəyişiklik olmur. Növbəti olaraq da dedik, feilin üçüncü forması gəlməlidir. Mənim feilim oynamaq feili play, id şəkilçisi ilə qaydalı formada düzəldiyinə görə edirəm played. Olur I had played. Axı biz dedik ki, bu tipli zamanlarda, bu tipli cümlələrdə iki tərəf olur, iki hərəkət olur. Bir hərəkət keçmişdə, digər hərəkət isə ondan daha öncə baş verir. Deməli, mən birinci baş verən hərəkəti gətirdim, qoydum. Növbəti olaraq ikinci baş verən hərəkətdən bəhs eləməliyəm. I had played football. Mən futbol oynamışdım before it started to rain. Yağış yağmağa başlamazdan əvvəl. Yağış yağmağa başlamazdan əvvəl mən futbol oynamışdım. Bu tipli cümlələrdə biz dediyimiz kimi birinci baş verən hərəkəti qoyduq past perfect-də. Bəs ikinci baş verən hərəkət hansı zaman növündə istifadə eləməliyik? İkinci baş verən hərəkət də istifadə olunur past simple zaman növündə, yəni keçmiş sadə zamanda. Keçmiş sadə zamanda ya regular ya da irregular feillər vasitəsilə yaranır. Ona görə də götürmüşük, yağış yağmağa başlamazdan əvvəl hissəsində başlamaq bizim əsas feilimiz olduğuna görə onu keçmiş zamana atmışıq, it started to rain etmişik. Yəni, ilk olaraq mən futbol oynamışam, daha sonra yağış yağmağa başlayıb və bu hərəkətlərin hər ikisi keçmiş zamanda baş verib. Və ya ikinci bir nümunəyə baxaq. They had watched. Onlar izləmişdilər.
Aha, ilk olaraq gətirdim cümləmin mübtədasını, onları qoydum. Daha sonra cümləmin quruluşunun içərisində olan had-i və qaydalı şəkildə düzələn feilimi gətirdim, qoydum, watched feilini əlavə etdim. İndi cümlənin ikinci tərəfini qoymaq üçün deyirəm ki, they had watched the movie before I arrived. Burada da gördüyünüz kimi before'dan sonra mübtəda və xəbərdən ibarət olan başqa bir cümlə vermişik, başqa bir clause vermişik. Və həmin hissədə də past simple-dan istifadə etmişik. Mən çatmamışdan əvvəl onlar filmi izləmişdilər. He had cleaned. Yenə cümləmin mübtədası odur, kişi cinsində gətirib qoymuşam. Növbəti olaraq had qoymuşam. Gördüyünüz kimi heç bir dəyişiklik olunmayıb. Və son olaraq da clean feili də qaydalı olduğuna görə cleaned olaraq düzəlib. He had cleaned the car. Burada artıq cümləni vermişəm bir hissəsini. O maşını təmizləmişdi. Before it started raining. Yağış yağmağa başlamamışdan əvvəl. Növbəti olaraq qaydasız şəkildə düzələnləri nəzərdən keçirdəcəyik. Məsələn, bayaq dedik ki, speak feili kökdən dəyişir. İkinci forması spoke, üçüncü forması spoken olur. Deyirəm ki, she had spoken. O danışmışdı. İlk olaraq cümlənin mübtədası, ardınca had, növbəti olaraq da feilin üçüncü forması. She had spoken to the principal before the class started. Dərs başlamazdan əvvəl direktor ilə danışmışdı. Növbəti olaraq he had broken. Bayaq da qeyd elədik ki, break feilinin üçüncü forması broken olaraq istifadə olunur. He had broken his leg before the match started. O yarış başlamamışdan əvvəl ayağını sındırmışdı. Yəni birinci baş verən hərəkəti onun ayağını sındırması olub, daha sonra yarış başlayıb. Know feilinin üçüncü forması known. Ona görə də I had known him before he moved to another city. Mən onu o başqa şəhərə köçməmişdən əvvəl tanımışdım. Mən onu tanımışdım, daha sonra o başqa şəhərə köçüb. Bu zaman növünün inkar formasını düzəltmək çətin deyil. Gətirib had-in yanına not inkar hissəciyini əlavə eləyəcəyik. Çünki bu cümlələrdə had bizim köməkçi feilimiz funksiyasını daşıyır və bu formada da inkarı düzəltmiş olacağıq. Məsələn, burada I had played football demişdik. Deyə bilərdim ki, I hadn't played football before it started to rain. Və yaxud da she had spoken demişdik. Eyni qaydada she hadn't spoken to the principal before the class started deyə bilərik. Sual versiyalarını düzəltmək üçün isə yenə eyni qaydada necə ki, digər sual cümlələrində biz köməkçi feili keçirdirdik cümlənin əvvəlinə, qalan hissələrdə heç bir dəyişiklik etmirdik. Təbii ki, bu yes, no, hə, yox cavablı sual tiplərinə aiddir. Burada da köməkçi feili keçirdirik cümlənin əvvəlinə, yəni had-i keçirdirik cümlənin əvvəlinə, qalan hissələr olduğu kimi qalır. Məsələn, had she spoken to the principal before the class started? O dərs başlamamışdan əvvəl müdirlə danışmışdı və yaxud da had he broken his leg before the match started? Yarış başlamamışdan əvvəl o ayağını sındırmışdı. Bu tipli suallara bildiyiniz kimi hə və yaxud da yoxla cavab verə bilirik. Ya deyəcəyik, məsələn, bizə sual verilsə ki, had she spoken to the principal before the class started? Burada cavabı hə ilə vermək istəsək, deyəcək yes, she had. Əgər yoxla vermək istəsək, no, she hadn't deyə bir cavab verə bilərik.